за особые заслуги в укреплении сотрудничества и взаимных связей в области образования между Азербайджанской Республикой и Российской Федерацией наградить Петра Витальевича Глыбочка орденом «Дослуг». Ильхам Алиев, президент Азербайджанской Республики, город Баку, 8 июля 2024 года. Seçenov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin rektoru Pyotr Glubaçkoya dostluq ordeni təqdim edilib. O, Azərbaycan Respublikası ilə Rusiya Federasiyası arasında təhsil sahəsində əməkdaşlığın və qarşılıqlı əlaqələrin möhkəmləndirilməsində xüsusi xidmətlərinə görə Prezident İlham Əliyevin sərəncamı ilə təltif olunub. Tədbirdə çıxış edən Səhiyyə Naziri Teymur Musayev Pyotr Glubaçkonun xidmətlərindən danışıb. Son illər Azərbaycanda səhiyyə sisteminin müasir əsaslarla inkişaf etdirilməsi istiqamətində qəbul edilən dövlət proqramları, həyata keçirilən innovativ layihələr, tibbi təhsilin yüksəldilməsi və peşəkar tibb kadrlarının hazırlanmasına yönələn tədbirlər Prezident İlham Əliyevin və 1-ci Vitse-Prezident Mehriban Əliyevanın bu sahəyə göstərdiyi böyük diqqət və qayğısının bariz nümunəsidir, deyə nazir diqqətə çatdırıb. Azərbaycanın səhiyyə sistemində çalışanların peşəkarlığının artırılmasının ümidə məsələlərdən biri olduğunu qeyd edən Teymur Musayev, Seçenov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin Bakı filialının fəaliyyətinin əhəmiyyətini vurğulayıb. Nazir eyni zamanda bu təhsil ocağını bitirən həkimlərin ölkə səhiyyəsinə mühüm töhfələr verdiyini bildirib. Universitetin rektoru Pyotr Glubaçko, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən dostluq ordeninə layiq görüldüyünə görə təşəkkürünü bildirib. Bu mükafatın onun üçün xüsusi əhəmiyyət kəsb etdiyini vurğulayıb. Согласно указу президента Азербайджана господина Алиева, 1-ci Moskva Dövlət Tibb Universitetinin Bakı filialının fəaliyyətinə verdiyi yüksək dəstəyə görə Prezident İlham Əliyevə və 1-ci Vitse-Prezident Mehriban Əliyevəyə minnətdarlığımı bildirirəm. Universitetimizin nüfuzlu professor müəllim heyəti Bakı filialında tələbələrə dərs keçir. Burada tədrisin yüksək səviyyədə aparılması üçün hər cür şərait yaradılıb. Gələcəkdə də Azərbaycanda peşəkar tibb kadrlarının yetişdirilməsi işinə Seçenov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin Bakı filialı öz töhfəsini verəcək. Bazo Bakinskog filialı